İndi məsələn mən azadlığın saytına girə bilmirəm Azərbaycanda. Sonra bir sıra başqa digər saytlar var ki, onlara xüsusi əgər qaçaq proqramlar olmasa girmək mümkün deyil. Ən çox repressiya istiqamətlənib bu Facebookda demək sosial şəbəkə iştirakçılarına qarşı, yəni son dövrdə bir qayda olaraq inzibati və yaxud cinayət işi qaldırılanların içində ən çox sosial şəbəkə fəalları da demək çoxluq təşkil edir. Yazılı mediada hal-hazırda yəni tam azadlıqdan danışmaq ümumiyyətlə mümkün deyil, çünki reklam bazarının olmaması və bəzi qəzetlərə müxtəlif yollarla təzyiqlərin edilməsi faktik olaraq yazılı medianı siyasi mövzularda ən azı və siyasi proseslərə, siyasi informasiyaya münasibətdə xeyli vaxtı azad olmaqdan çıxarıb. Lakin bilirsiniz bu elmi texniki tərəqqi ümumiyyətlə bu informasiya texnologiyaları əslində tam şəkildə bunun qarşısını kəsmək əlbəttə ki mümkün deyil və Azərbaycan iqtidarı məncə bu siyasətində uduzacaq, çünki hal-hazırda azad informasiya məkanını monopoliya almaq çətindir və get-gedə də çətinləşir. Bilirsiniz, burada müəyyən jurnalistlər və yaxud media kollektivləri, ayrı-ayrı media rəhbərləri indiki bu azad olmayan məkanda da öz siyasətlərini müstəqil müəyyən çərçivələr daxilində müstəqil olaraq yeritməyə çalışırlar, cəhd edirlər və bir sıra sahələrdə buna da nail də olurlar. Amma bir daha təkrar edirəm, burada bu maliyyə baskıları və həm də elə birbaşa yəni hüquqi təzyiqlər, hüquq yolu ilə təzyiq, buna hüquq demək mümkünsə eğer. Yəni siyasi təzyiqlərlə bunun xeyli dərəcədə mənli gəlir, yəni daralıbdır. Bunun hətta o baxımdan da mən razıyam ki, Azərbaycanda azad informasiya məkanı yoxdur və yaxud azad informasiya məkanına qarşı rəsmi iqtidar açıq-aydın bir müharibə aparır. Məncə sonda müharibəni azad informasiya uzacaq.